Salam aleyküm. Aleyküm. Kimsiz özünüz? Adınız nədir sizin? Sevir. Sevil xanım. Burada yaşayırsınız siz. Hə. Niye böyle? Axı eviniz eşiniz yoktu sizin. Yox, evimiz eşiyimiz yox. Hiç evvelden olmayıb ya olub eviniz eşiniz? Acıdı. Ola uçdu, dağıldı. Elə bir köhnə ev idi. Hansı kətdə idi? Maşlığın girəcəyində oradan çıxdıq. Elə bil. İndi Svetlizar idi. Üstü qalıb açıq. Üstü açıq. Heç kimdə baxmır. Heç bir yerə müraciət edibsiz dövlətə zada? Yox, müraciət eləmədim. Gəldim elə Zadav icra hakimiyyətinə. Dedi denən kənd sovetinə. O onun üstatır, bu bunun üstatır. Heç kəs heç nəyə qulaq asmaq istəmirlər. Mən qalmışam çıxılmaz vəziyyətdə. Xəstə uşağım. O uşaq deyəsən xəstədir, mən hiss elədim. Nədir uşağın nəyi var? Uşağın elə bil məsəl üçün tuturdu. Belə. Ağrıları tuturdu, gəl nə? Hə. Elə buradan ağrıları tuturdu. Bundan mənə tərəf gəlirdi, məni qolurdu. Beyin sıkılır buraya. Beyin sıxılır, vurur ürəyə. Bunu müalicə aparıbsınız siz. Hə, aparmışıq. Bakıda müalicə alıb. Harda alıb müalicə? Məşdağada, ondan sonra Lənkəranda, sonra Səlyanda, hamısında alıb müalicə. Bakının həkimi gördü, ağladı. Kaç belə insanlara orada yer var, saxlayırlar axı. Yox, saxlamırlar. Piskinə qoyurlar, dədə göndərirlər bir yana. Burada yaşamaq olar. Bəlkə gecələr sabah qış gəlir. Sabah nə edəcəksiniz burada? Burada qəbirin içində siz. Burada qorxmursunuz qalanda axşamlar. İşıq var, işıq. Burası sizin olub eviniz də belə çıxır. 102-yə zəng elədim, onlar zəng elədilər bura. Dedi biz elə şeyə baxmırıq. Sonra yolladım Lənkərana. Lənkəran dedi psixologiyası yerindədir, qaytardı üstümə. Məştəqaya aparmışdı siz. Orada nə dedilər ümumiyyətlə? Ümumiyyətlə dedilər ki, bu dəlidir, biz buna müalicə necə lazımdır elədik. Çoxlu müalicələr getdi, neçə il yatdı orada. Siz də orada pul verdiniz, elə belə qəbul elədiniz. Yox, verirdik. Pul verə bilərsiniz orada. Siz hardan pul qazanırsınız? Uşağın pulunu eləyirdik ora, verirdik. Pensiya pulu. Hə, verdik ora. Ondan sonra Uşağın deməli pensiya kartını verdiniz həkimə. Hə, verdik həkimə, həkim götürürdü. Məsələn, özünə də baxmırdılar, çırpırmışlar orada, döyürmüşlər, incidirmişlər orada. İncidirlər, bu dəqiqə xəstələrə baxmırlar. İncidirlər. Vallahi ölkə prezidentinin bundan xəbəri yoxdur. Ölkə prezidenti bundan xəbər olsa, onların hamısını edam elətdilər, hamısını. Xəstə uşağına siz gəlib harda qalmışsınız? Burada qorxmursunuz siz? Burada gündüzlər burada vahiməlidir. Onda qala gecə burada qalmaq olmaz ki. Nətər qalırsınız burada? Hələ işığı yanır da, işığa görə vahimə qorxmuruq da. Quran zat var, Quran qoymuşuq Quran. Heç olmasa isti burada yataq dəsti varızdır, nə isə var. Adiyaldan Adiyalla qalmaq olmaz. İndi yaxşı, indi adiyalla qaldınız. Sabah qışda nə edəcəksiniz? Qızın adı Səadətdir də. Səadət, sən biri harun ağrıyır sənin? Beyin sıkılır buraya. Ürəyi vurur, sıxılır. Ha. Üst qəbir bədənin mütəmmizi başla əlaqədir gedir. O istər varanda nətər özündə olmursan sən? Ətən o sözlərə qaçıram, cəmaatı yavaş şəkildə görürəm. Bütün millətin üstünə cumuram, vururam. 10 gün yaxşı olur, 10 gündən sonra yenə də xalamın üstünə cumuram. 20 gün yaxşı olur, 20 gün xalamın üstünə cumuram. Bir də anamın üstünə cumuram, durduğum yerdə cumuram. Belə şeylər olur məndə. Birdən-birə gəlirdi o sənə. Birdən-birə gəlir, ha. İndi yaxşısan bu dəqiqə? Ha, yaxşı, Mozağa getdim, yaxşı oldu. Ocağa getmişdin. Ha. Sarı saydan, nəzir boylanmışdım. Onu vermədim, məni həlak edirdi. Sən belə üşümürsən sən? Şuna deyəndə... Əynin paltarı yoxdur sənin? Əynin paltarı deyəndə mən çöllərdə yaşayıram da. 400 çöllərdə yatıram mən. Sən dövlətdən nə istəyirsən? Baba, bunu mən paylaşacağım, bütün buna dünya baxacaq. Sən nə istəyirsən sən? Dövlətdən şey istəyirəm. Nedir ona? Yaxşı ev istəyirəm. Başı soxmağa bir ev olsun da, xırda da olsa girib biləsən öz evin sənə. Siz nətər, heç olmasa bir Allah yolunda, bu uşağa heç olmasa bir dənə dam şey eləyin. Heç olmasa bir dənə bir otaqlı, bu boyda nə boyda şeydir onu eləmək. Bir otaqlı dedim, heç olmasa bir dam eləyin ki, qoy uşaq girsin ora, yaşasın. Onu da dedi, yox, gedin icranıma şeyədir, kənd sovetinədir. Kənd soveti də dedik, mənim elə gücüm hardadır. Belə deyəcək o da. Ondan qayıtdım dala, gəldim, daha getmədim.
Mənə elə gəlir Allahın köməyi ilə bizim bu xalqımız gözəl xalqdır. Bəli. Bunlar sizi görüb bu dar vəziyyətdən inşallah qutarar. Allah qusu. Dövlətimiz sizi bu vəziyyətdən qutarar. İnşallah. Buradan mən Cəlilabadın icra başçısına səslənirəm. Sizin vətəndaşdır, sahib çıxın, cənab icra başçısı. Sizin vətəndaşlar burada qəbirstanlıqda gecələyir, evləri, eşikləri yoxdur. Bunlara sahib çıxın. Evim yarımçıq qalıb. Üstüm bağlaya bilmirəm, gücüm yoxdur. Uşaq Sizin gəlib evinizi remont eləsələr girə bilərsiniz bu evə. girə bilərik, remont eləsələr. İnşallah Allah qoysa sizə remont eləyən insanlar tapılar. Allah qoysa evinizi təmir elətdirərsiniz, girərsiniz inşallah. İnşallah. Dünən şüşəli qəbrin içində yatmışam. Hansı şüşə qələbirin? Bundan biraz o tərəfə şəhid qəbrinin yanında yatmışdım. Ondan sonra kutkamız adımı qoydum. Yadımdan çıxıb yiyəsi gəlib deyib ki, burada olmaz, bura toxunmaq olmaz. Onunla yatmaq gəlib kutkamız adımı qoyub bura ağanın qəbrinin yanına. Ana bala burada yatırır. Və çörəyi hardan tapırsınız? Yeməyi, içmək? Çörəyimizi o bu verir. Cəmaət yoldan keçən. Cəmaət yoldan keçən hərəsi biri çörək alır, biri su alır, hərəsi bir şey alır, verir. Yaxşı, bundan nə vaxtacan belə getmək olar? Bunun bir sonu olmalıdır. Nə bilim vallahi. Bəlkə heç bir gün sənə bir çörək verən olmaz, ilac qalacaqsan həmən günü. Nə deyim vallahi, mən nə deyə bilərəm. Allah özü kömək olsun sizə. İnşallah Allah böyükdür. İnşallah yaxın vaxtda bu bəladan qutararsınız. Eviniz eşiyiniz olar, girərsiniz öz ev eşiyinizdə yatarsınız inşallah. İnşallah.